18 mart 1992-ci ildə Respublikanın 4-cü sayca 3 generaldan sonra mülki müdafiə naziri, mülki vətəndaş olaraq. Və 18 oktyabr 1991-ci ildə Azim Təllibov müstəqillik ki, bizim suverenliyimizi elan edilmiş gün bir dənə də fərman verib ki, bəs Azərbaycan Respublikasının ərazisində yerləşən Sovet ordusunun hərbi hissələrinin əmlakı milliləşdirilsin və Yenicə yaranmış Azərbaycan Respublikasının müdafiə nazirinə verilsin. Təəssüf ki, o da tapşırılsın Nazirlər Kabinetinə, o dövr ki, baş nazir Həsən Əzoğa, Vahid Əhmədov, indiki deputat və ilə. Təsirlər olsun ki, mən müdafiə naziri gələnə kimi həmin gecə gündüz Azərbaycanın daşınan əmlakın qarşısını hökumət dövlətlərini kimsə almırdı. Onu cəhdə göstərən yox idi. Biz qeyrətli balıq, indi burada Nurəddin bəy çıxış elədi, sonra Arif Paşa yox idi, onlar zat hamısın. Biz o əmlakın daşınmasının qarşısını aldıq və gəldi mən nazir təyin olunana qədər Şıx şəhərciyində bir dəmin tamamilə dağıdılmış hərbi şəhərci, indi o məscidin aşağı tərəfində. Və bir də ki, hərbi komandanlar məktəbi, onun da rəis Kovalyov özü könüllü olaraq təhvil vermişdi. Yerdə qalan heç də təhvil verilməmişdi. Respublika Müdafiə Nazirinin müstəqil binası yoxudur. 3-4 dənə otaqda yerləşirdi. Bir dənə heç olmasa hərbi təlim görmüş taboru yoxudur. Hərbi təlimdən yox idi. Nazirlik deyilən yerdə nə bir dənə ambar vardı, silah-sursat bizim üstümüzdə 1340 km ərazi boyunda ermənilərlə bir də 400 km perimetr üzrə Dağlıq Qarabağda müharibə gedirdi. Üstümüzə gələn adamlara bir dənə silah vermək imkanına malik deyil. İndi danışırlar, utanmadan, xəcalət çəkmədən danışırlar. Qeyrətli balalarımızın canı qanı hesabına sonra mütəşəkkil adıcı apardığımız qısa müddətli təqibin, təzikin nəticəsində biz Rus ordusunu Azərbaycandan daşımaqda israrlı olduğu hərbi əmlakı saxladıq və qısa müddətdə onu təhvil almağa başladıq. Həmin dövrdəki aprelin 20-sindən mayın 18-inə qədər gecə gündüz mitinglə gedirdi. Heydərçilər, Ayazçılar, sonra da cəbhəçilər hakimiyyət uğrunda. Bu ərəfədə də Şuşamız, Laçınımız işğal oldu. Amma bununla bərabər qeyrətli namuslu balalarımızın canı qanıysa qısa müddət özünü toparladıq. Ağdərəni azad elədik, Şamıyan kəndi hesab azad elədik, Gülüstanı azad elədik, Gədəbəydən baş kəndi azadladıq, ardıcı sonra Kəlbəzər tərəfdən Laçına tərəf 53 kənd, Qubatlı tərəfdən 67 kənd Laçın rayonun ərazisində azad oldu, təkcə dəhliz qaldı. Bu ərəfədə daxili təxribatlar başladı. Daxili müdürlük rəhbərliyinin, Heydər Əli müdürlük dırnaq arası rəhbərliyinin cəbhənin idarə heyətinə və cəbhə hakimiyyətə soxulmuş adamların fəal köməyi ilə bizim uğurlu əməliyyatımız dayandı və mən 3-cü ərzəni verib istifaya getdim. 1993-cü il fevralın 19-unda. Ondan həmin gündən də çox təəssüf olsun ki, 1 metrdə olsun qabağa getmədim bizim ordu. İndi bugün 25 ildir Azərbaycan Respublikası Müdafiə Nazirliyinin baş qərargah rəisi olan Nəcməddin Sadıqovun açıq fəaliyyəti nədir? Mən gedəndən sonra qısa müddətdə onu general elədilər, korpus komandiri qoydular. Bilavasitə onun rəhbəri ilə, onun komandanla Kəlbəcər verildi. Ondan sonra da bizə 1 metrdə olsun irəli getmək olmaz. Çox təəssüf eləyirəm. Məni ittiham eləyən həmin cəbhənin liderlərindən olan qrup cəhdi də Azərbaycan dilində mənə deyirlər ki, Rahim Qazıyev vəcəni Rusiyanın adamıymış. Və həmin onun da arxasında Rus, Azərbaycan dilində danışmayan köbəyi Rusiyada kəsilmiş general Dadaş Rızaevi cəhdlər qoydular, Kəlbəcər getdi, dalına ki, 6 rayon, bir də plus biz aldığımız 7-ci Ağdərə rayonu da bütövlükdə inşallah. Bizim qeyrətli balalarımız, mən istifa verib gedəndə əlində silah,
Xan kəndinin 8-13 kilometrində dayanmışlar, indi 50 kilometrində dayanmışlar. Bax, budur bunlar. Deməli, 2016-cı ildə bir aprel döyüşləri oldu. Ondan həmən bir il sonra ölkədə orduda xəyanət, vətənə xəyanət maddəsinin cinayət işi açıldı və bir neçə əsgərlər və bir neçə zabitlər də həbs olundu. Hal-hazırda, bax, orada xəyanət deyə bir uydurma bir cinayət işinin altında Azərbaycan ordusu yenidən toparlana bilərmi? Azərbaycan ordusu həm hələ Azərbaycan ordusu 6 aylıq olanda toparlandı. Şükürlaçın uğursuz, o da ki, hakimiyyətin siyasət oyununun qurbanı olaraq işgal olmuş Şükürlaçından sonra özündə təpər tapdı və getdi 52% Dağlıq Qarabağın ümumi ərazisini azad elədi. Hələ biz ibtidai təzə-təzə deyildi, amma indi bugün şərəfini, ləyaqətini itirmiş və bu rejimə, şərəfsizəsinə xidmət edən Şahin nədir? Mir Şahindir nədir o? Azərbaycan olsun göstərir ki, giyinməyə paltarı yoxdur, ayın namusun olsun ha kişi. Sən rəhimə görə, indi rəhim bulan xoşuna gəlmir, rəhimə görə qeyrətli balalarımızın əməyini, qanını, canını niyə sevirsən? Həmin oğullar idi ki, əlində təhlülə qoşarlı ilə Dağlıq Qarabağın ümumi ərazisinin 52%-dən azadlədi. Siz rəhimi qara göstərməkdən ötürü, Rəhim Qaziyev villa deyilmiyibdi, sənin generalların hamısı villa deyilmiyibdi. Rəhim Qaziyev 3800 nazir olanda Bakı şəhərində ev paylayıbdi. Amma Rəhim Qaziyev 76-cı ildən aldığı evdə yaşayır, bugünkü günə qədər. Onu da dahi müdür rəhbərin davamçıları əmr və evdə ki, özəlləşdirməyir. Başa düşürsünüz, ləyaqətləri var. Həmin televiziya mənə dəvətləsin. Bir ara işdir ki, evinizin üstündən yağışlanmış qoymur da qırlamağa. Can sağ olsun, şimdi yağış Allah, heç olmaz Allahın suyudur da. Bugün bayram günüdür, Azərbaycan Bəli. Silahlı Qüvvələrini qeyd edir Azərbaycan xalqı. Siz Azərbaycan Silahlı Qüvvələrinin tezliklə Qarabağı azad edəcəyinə inanırsınız? Fən Azərbaycan Silahlı Qüvvələrində bu qeyrətli balalar ki var, onların Yerevana qədər gedəcəyinə inanıram, özə mübaliğəsiz. Hətta bugünlə bura gələn könüllü komandirlərə, komandirlər çıxıb çağırış eləsələr, o könüllü komandirlərin dəstəsində olan könüllü əsgərlər gələcək və biz 18-20 yaşında oğullarımızı bizdən qabağa çeşməyə qoymayacaq. Həmin oğullar ki, 88-ci ildən ərazi bütövlüyümüzdə qalxdılar ayağa, həmin oğullar indi öldürməyə və şəhid olmağa, o qazilər ki var indi, şəhid olmağa hazırdırlar. Təəssüflər olsun ki, bizimkilər ermənilərlə, əstağfirullah, dırnaq arası bizimkilər deyirəm, ermənilə şərab içməyə hazırlaşırlar. Bəylə, ey xanımlar, ey Azərbaycan ikrasının neftinin hesabını harınlayan nə sizə deyirəm? Olmayacaq. Azərbaycan vicdanlı, namuslu, vətəndaşlarını heç